Salam hörmətli kanalın izləyiciləri, günün sonu veriliş efirdədir. Sizinlə mən aparatınız Xəyal Əzizovdur. Bugün studiyamızın qonağı Müasir Müsavat Partiyasının sədri Hafiz Aziyevdir. Biz Hafiz bəylə ölkədə baş verən son prosesləri müzakirə edəcəyik. Hafiz bəy, salamlayıram, siz studiyamıza xoş gəlmişsiniz. Çox sağ olun. Hafiz bəy, ilk sualım belə olacaq. Sizin son zamanlar mətbuata verdiyiniz açıqlamalara nəzər yetirdim. Orada bildirmişsiniz ki, ölkədə qiymət artımı müşahidə olunmaqdadır. Baxmayaraq ki, dolların məzənnəsi düşür, amma qiymət artımı davam edir. Bunu nə ilə əsaslandırırsınız? Yəni demişsiniz ki, bəzi məmurlar var, onlar bilərəkdən bunu belə edirlər. Kimlərdir bu məmurlar? Kimlər ölkədə qiymət artımının əsasını qoyurlar? Təbii, son vaxtlar Azərbaycanda gedən bu ictimai-siyasi proseslərə geniş şəkildə nəzər salanda görürsən ki, bütün verilən tapşırıqların əksəriyyəti sapotajlıqla, yəni onun icra edilməməsindən nəticələnir və bu müşahidə olunur. Özünüz gördünüz ki, Prezident Cənab İlham Əliyev son günlər keçirdiyi müşavirələrin hamısında sahibkarlara çox ciddi şəkildə güzəşlərin edilməsi, onlara köməkli edilməsi, ondan sonra ölkədə ərzaq bolluğunun yaradılması ilə bağlı xüsusi tapşırıqlar verdi və onlara kömək edilməsini göstərdi. Yevlaqda geniş müşavirə keçirildi. O müşavirədə əksəriyyəti sahibkarlar necə dərlər danışdırıldı. Ondan sonra siz təsəvvür edirsinizmi ki, nə qədər sahibkarlara qarşı baskılar oldu? Yəni, ölkədə bir mənfi tendensiya yarandı. Elə bil, bugün ölkədə prezidentin əleyhinə, ölkənin dövlətçiliyin əleyhinə işləyən hakimiyyətin daxilində böyük bir qrup var. Bu çox dözülməz bir haldır. Düzdür, bəzən bunu deyəndə çoxları elə təsəvvür edir ki, biz qərəzli dairik, biz nəyisə istəmirik, ya bizlər vəzifədə döyülük deyən ona görə deyirik. Amma açıq şəkildə mən sizə bildirim ki, bugün Azərbaycanda istər kənd təsərrüfat sahəsində olsun, istəsər digər istehsal sahələrində olsun, hər bir deməli ərzaq məhsulunu yeyinti sənayesində bütün qiymətlər qalxıbdır. Bunlar faktdır. Bunu danmağın da yeridir. Bugün əgər bazarda supermarketlərdə ətin kilosu, sümüs ətin kilosu 16 manatdırsa, bunu kimsə danırsa, onun gözü kordur ya da qulağı kardır. Yəni, bunun hamısını eləyən xüsusi qruplardır. Yəni, bunu Azərbaycan xalqı bilməlidir. Prezident çalışır ki, ölkədə inkişaf keçsin, xalqı yaxşı yaşasın, amma çox təəssüf ki, onun ətrafı çalışır ki, onun əksin eləsin. Onu da əksin eləyirlər. Məsələn, təsəvvür edin, kənd təsərrüfat sahəsində götürürlər yalançı rəqəmlər verirlər. İstər istəməz bu rəqəmləri verən insanlar məsuliyyətə cəlb edilməlidir. Məsələn, bugün biz nəyin şahidiyik? Bugün biz şahidiyik ki, məsələn, kənd təsərrüfat məhsullarının qiyməti günmə-gün artır. Niyə artır? Deməli, bu sahəyə baxan rəhbər yerində olmayan rəhbərdir. İkinci bir tərəfdən, burada xəyanət məsələsi var. Məsələn, Azərbaycan Respublikasında kənd təsərrüfatına rəhbəri eləyən məmur ömür boyu kənd təsərrüfatından xəbəri olmayan adamdır. Bu adam pomidoru panikdə əkirlər və yaxud da çöldə əkirlər məsələsini bilmir. Badımcanla bu xiyarı tanımır. Bunun bir işi olubdur, Heydər Əsədovun, ancaq hesablama palatasında gedib onu bunun hesablayıb pulun əlindən almaq. İndi məsələn, bir gün çıxın bazara baxın, bazarda kartuşkanın kilosu 2 manatdır, niyə olmalıdır? Bu adam başdan ayağə bu sahədə yalan danışır və xalq qıcıqlanır, xalq gördüyünə gedib inanır. Gedirsən marketlərə, orada aldığın ətə görə pul verirsən. Orada görürsən ki, 16 manatdır, gəlib də burada onunla televizorda bol-bol danışmağına kim inanan? İstər kətçi olsun, istər şəhərdə yaşayan olsun, gedir görür ki, əgər bir gün ətin kilosu 16 manatdırsa və yaxud da yağın 1 kilosu 18 manatdırsa, Hollandiyadan gəlirsən, niyə Azərbaycanın yeri istəsal olmasın? Yəni, bax, bu yalanlar, bu ölkənin daxilində olan müəyyən təbəqələşmələr bugün Azərbaycanda bir-birinə olan qisas almaq prosesi millətə zərbə vurur. Yəni, bunların hamısını mən dəfələrlə demişəm, sizin ustaya demişəm. Bugün nə qədər ki, Azərbaycanda bu qocalar evi bir hökumət var, o hökumət nə qədər ki, getmiyibdir, xeyri yoxdur. Elə bugün nə qədər ki, az qalır bu millət, nə qədər ki, əziyyət çəkir, nə qədər ki, sahibkara verilən subsidiyalar özünə çatmır, sahibkara verilən kreditin 30%-i sıraz elə orada onu yazan adam, adamını qoyur qapının ağzında, güya ki, pul verirlər. İndi mən adlara çəkmək istəmirəm, sıraz oradan 30%-ini geri alır. Belə olan halda hansı inkişafdan söhbət gedə bilər? Ona görə də mən bəli, məktubatda demişəm, bir sən etərdir, necə ola bilər ki, bir ailədə nazirin biri yaxşı olar, digəri pis olar? Əgər Ziyan Məmmədovla Heydər Əsədov qudadırsa, Ziyan Məmmədovun oğlu Anar Məmmədov, Heydər Əsədovun kürəkəni, gedib
Qərbdə, Avropa dövlətlərində anti-İlham Əliyev koalisiyasını maliyyələşdirirsə, mən düşünmürəm ki, Ziyad Məmmədovun qudası Heydər Əsədov prezident işləsin. Bu mümkün olan məsələ deyil. Bunu kim mən inandırırsa, gəlsin inandırsın ki, bu belə ola bilər ki, onun qızının yoldaşı prezidentin əleyhinə işləsin, dünyada anti-İlham Əliyev təbliğatına, kampaniyasına qoşulsun, onun qaynatası prezident işləsin. Bu mümkün olan məsələ deyil. Siz təsəvvür elə, bu adamlar o qədər yalandan. Məsələn, bunlar, mən bura gələndə siz mən dəvət edəndə bir rəqəmlərə çıxmışam. Təsəvvür edin ki, məsələn, onun qiyməti qalxıb da, bir vaxt var idi 18 manata aldığımız un, bugün 26-24 manatdır. İndi siz təsəvvür edirsiniz, Heydər Əsədov prezident də deyir ki, Azərbaycanda məsələn 2 milyon 9 tondan yuxarı güya taxıl istehsal olunubdur. Güya. Deməli, Azərbaycan dövləti 300 milyondan artıq pul xərcləyibdir, xaricdən taxıl gətiribdir. Bizim öz tələbatımız isə 1 milyon 200 tondur. İndi sual ortaya çıxır ki, cənab Heydər Əsədov, bəzən deyirsiniz ki, gedib bəlkə də prezident deyirsiniz, Hafiz Əziyyət düz demir. Mən gətirmişəm, sənədlər də gətirmişəm, kasetalar da gətirmişəm, sənin o nətər subsidiyanı verirsən, nətər oradan qaytarıb o pulu alırsan, rayonlarda bu verilən subsidiyaları kimlər arasında bölüşdürürsən, onların hamısını sənədlərlə gətirmişəm. Onda sual ortaya çıxır ki, 1 milyon 400 min tona qədər buğda gətirilibsə Azərbaycana, onda 2 milyon 900 min ton hara gedibdir be? Hanı? Onda bu taxıl hara gedibdir? Bax, bir sənətə paradoksal təşkil edir də bu. Məsələn, un məhsullarının qiyməti qalxıbdır. Çörəyin qiyməti qalxıbsa, peçeniyədir, digər undan istehsal olunan məhsulların hamısının qiyməti qalxıbdır. Deməli, burada yalan danışırlar. Burada dövlətin pulu yeyilir. Subsidiyalar gedib sahibkara çatmır. Orada icra başçılarından, icra nümayəndələrindən yerdə əl-ələ verib hamısını 10% sənin, 10% mənim, 70% Heydər Əsədov. Bəs bu Heydər Əsədovun bu villaları hardandır? Və yaxud da ki, siz təsəvvür edin, Azərbaycanda bugün bank sektoru çöktürüblər. Yaxşı, bank sektoru çöküksə, bu Azərbaycan hökumətinin başçısı, məsələn, prezident bir nəfər də, prezident neyləsin ki, prezident gedir tapşırıqı verir, müşavirələr keçir, xarici səfərlər, bəs baş nazir hara baxır? Məsələn, Samir Şərifov Azərbaycanın bank sektorunu qəsdən çöktürür. Niyə? Bu adamı Avropada bir dəfə deyiblər ki, qərbdə deyiblər ki, Samir Şərifovdan yaxşı prezident olar. Deməli, bunu xarici kəşfiyyat alıb ələ. Alıb ələ, bu Azərbaycanda bank sektorunu bugün çöktürməklə nə eləyir? Bütün xalqı dövlətdən, dövlət başçısından narazı salır. Bax, budur, mənim dediklərim budur. Düzdür, təbii ki, bunlar mənim üçün müsbət dividend gətirmir. Amma nə eləmək olar ki, bizim talihimizə, biz siyasilərin də talihinə bu düşüb. Hafiz bəy, deməli, siz qeyd etdiniz ki, prezident xalq üçün işlər görmək istəyir, amma bəzi məmurlar bunu sabotaj edirlər. Yəni, onların məqsədi nədir? Nəyə görə bunu edirlər məmurlar? Məqsəd, yadınıza mən faktlarla danışmağı sevirəm. Birinci, devalvasiyada gördüyünüz rayonlarda böyük mitinglər təşkil olundu. O mitinglər kim təşkil edir? Məsələn, Füzuli rayonunda bunu eləyə yerli icra nümayəndəsinin başçısıydı. Yerli icra nümayəndəsi. Prezident istəyir ki, islahatlar aparsın, siyasi islahatlar, iqtisadi islahatlar, kadr islahatlar aparsın, o səhətcə hakimiyyətin daxilində olan bir böyük milyardlarla əhatə olunmuş bir mafiya var, kadr mafiyası. Nazirlər var, nazir mavinləri var, baş nazirin mavinləri. Sırazı başlayırlar dövləti qaldırmağa. Yerlərdə mitinglərə başlayırlar və yaxud da ki, digər özlərin 56 müxalif qüvvələr var, onları örgədirlər, meydanlara çıxarırlar və prezidentin başını qatmaqdan ötürür və bəlkə də hədə qorxu gəlirlər. Ona görə gəlirlər ki, qoy prezident çəkilsin. Məsələn, prezident deyirlər ki, bax görürsünüz, biz olmasaq, xalq qalxar ayağa, cəmaat küçələrə tökülər, qan tökülər və hakimiyyətdən siz gedə bilərsiniz. Bu real faktlardır. Bunu Hafiz Əziyevin kəşfi zəddi deyil. Yəni, bu faktların hamısı onu göstərir ki, Azərbaycanda məhz prezidentə qarşı anti-İlham Əliyev koalisiyasında prezidentin öz ətrafında böyük qüvvələr birləşibdir. Bunu demək düzdür, cəsarət tələb edir, amma mən deyirəm, mənim qardaşımın xətirinə həyatımı qurban verməyə də hazır olmuşam, hazırda, bugün də hazıram. Özünüz görürsünüz ki, dəfələrlə prezident seçkilərində, rəqiblərlə də hansı formada bizim mübahisələrimiz olub. Xalq arasında da bəzən mənə deyirlər ki, sən niyə bu qədər, məsələn, prezidentin müdafiəsi? Məsələn, prezident bir nəfərdir, yenə mən təkrar edirəm. Hökumətlə dövləti qarışdırmayasın heç kim. Dövlət tamamilə ayrı şeydir. Dövlətin başçısı prezidentdir. Hökumət Artur Rəssizadənin bir qocalar evidir. Bu qocalar evi hökumət birbaşa Azərbaycan xalqının əksinləşdirir. Onun oraya yığdığı adamların hamısı, belə deyək, sapadajla məşğuldur. Misallarla deyək də, rayonlarda işsizlik başa alıb gedir.
Cənab Prezidentin dəfələrlə müşavirələrdə dedikləri faktların hansı biri həyata keçirilir? Məsələn, gəlin görək, o müşavirələrdən sonra kartoşkanın qiymət aşağı düşdü, taxılın qiymət aşağı düşdü, quşun ətinin qiymət aşağı düşdü. Nə oldu, hansı rəlləyiş oldu? Deməli, rəlləyiş yoxdursa, danışmağın da mənası yoxdur. Yəni bu komanda dirəniş göstərir. Bu komandada olanlar var, nazirlər var, yüzləri badoşdan qalındı. Onlara söz deyirsən, onlar deyirsən, bu müşavirədə bizə dəyilmədi, biz getdik. Məsələn, mən bu studiya dəfələrlə Ziya Məmmədovun cinayəti haqqında dəfələrlə dedim. Bəlkə də sizlər də, digərləri də elə belə dırnaq arası baxır, gəlsək, hafsa əziyyətdə deyir. Amma mən bunları bilirdim, deyirdim. Və təsdiq olundu, indi bu gün də bizdə olan məlumatlara görə müəyyən cinayət işləri açıldı. Buna cinayət iş açılsa, onun obisi nazirənin açılması. Niyə ölkəni bu günə salanlara, prezidentin tapşırığını yerinə yetirməyən məmurlar cəzalanmasın? İcra hakimiyyətinin başçıları, öz başınalıq baş alıb gedir, saymamazlıq baş alıb gedir. Siz özünüz gördünüz bu günlərdə meçidin sökülməsi məsələsində. O nə idi? Məsələ nə idi? Məsələ ondan ibarət idi ki, orada xalqı qaldırsınlar. Nə də Azərbaycanda İslam əmək oyunları keçiriləcəkdir, bir tədbir var. Bu tədbirdə desinlər ki, dünya görürsünüzmü ki, burada İslam əməkdaşlıq təşkilatının, əmli İslam ölkələrinin, dövlətlərinin burada tədbiri keçirilir, amma prezident burada mescid söhtürür və burada adam ölür. Ya, bu sənaqlar, bunun hamısı planlaşdırılmış bir iş idi. Cənab prezident biləndən sonra nə oldu? Bunun qarşısı alınır. Yəni, prezident görürsünüz, hər bir məsələni bilən kimi qarşısı alınır. Məsələn, orada onun qarşısını alır və yaxud da bir ağac kəsimə məsələsində gördünüzmü ki, bir buynuzlu oliqarx, məsələn, Hacı Bala Abutalıb aparıb yeri satır, pullar milyonlarını alır, tüm yaşlılığı kəstirir. Və prezident görəndən sonra, biləndən sonra, cəmatın narazı qalxandan sonra o iş dayandırılır və Hacı Bala gedib təzdəndən özünün əmrini geri götürür. Axı, bir sənətlərdir, bu insanlar qocalıbdır, bəlkə də üçdarı özündə deyil, ağıllar özlərində deyil. Bir sənətlər, bunların bir saçı fikirləşdiyi bir şey var ki, yığdığımızı bu xalqdan oğradığımız milyardları, dövlətin o belə də neftdən gələn pulları oğradılar, apardılar, xaricdə yerləşdirdilər. Bunu nətər eləyək ki, sağ salamat gedək ora qədər, çıxaq biz onu yer. Bunların məqsədi budur. Bunu da yolunu nədə tapıblar? Açıq deyim mən sizə. Bunlar deyirlər ki, biz başını qataq prezidentin, ölkədə qarışıqlıq olsun, ölkədə stabillik olmasın. Vəziyyət belə olandan sonra bunlar sakitcə öz işlərini görməkdə davam edəcəklər. Ona görə də mən həmişə demişəm və bugün də deyirəm ki, rayonlarda və Bakının özündə bugün heç bir əməli iş görülmür. Gedin görün, rayon icra hakimiyyətləri nə ilə məşğuldur. Yalandan axşamat əllərində bir süpürcə, bu süpürcə, bu küçəni süpürən komxoz vardı. Kraskalamaq, süpürmək. Görün, elə rayon var ki, bir nəfərli iş yeri yoxdur. Rayon icra başçısı axşamata işlətçisində, keftdə damaqdır. Qoş bir 700-800 manat maaş alır. Bundan bu hansı şəraiti bu özünə düzəldir? Heç bir sahibkarı da kömək eləmirlər. Hafiz bəy, konkret ad seçə bilərsiniz hansı rayonlarda? Əksəriyyəti, məsələn, mən sizə açığı deyim. İndi bəzən qoy o hörmətli dırnaq arası məni eşidən nazirlər, icra başçıları elə bilməsin. Bax, bugün görürsünüz ki, mənə nə qədər yüzlərlə məktub gəlir. Heç hələ çoxsunu açmağa bugün imkanım olmayıbdır. Bax, baxın, cənab prezidentə yazırlar. Sürətini Mehriban xanıma yazırlar, sürətini bizlərə yazırlar. Bax, baxın, qoyun görsünlər ki, nələr var. Video kasetalar göndərirlər. Təxminən nə ilə bağlıdır şikayətlər? Şikayətlər rüşvətlə bağlıdır. Şikayətlər məmurların özbaşınalığından bağlıdır. Məsələn, siz təsəvvür edin, Vergilər Nazirliyinin işçisi gedir rayonda öz başına bir məktub gəlibdir burada. Mən onu elə sizə... Deyir ki, bugün sən filan yerdən mənə 20 manat, misal üçün, verməlisən. Bu sahibkar deyir, axı niyə verməliyəm? Mən dövlətə keçirəm. Deyir, eləməsən, mən məcburam ki, sənin bu obyektini bağlayam. Təsəvvür etsəm ki, bu nə deməkdir? Ondan sonra keçir, bu məhkəmə qərarlarını icra idarəsi var da, rayonlarda. Sizi inandırım, bax, burada gələn bugün mənə bir 50 dənə məktub gəlibdir. Elə bir insanları qəssən, qulağından çəkirlər ki, bu dövlətə qarşı çıx. Siz təsəvvür etsin ki, qanun keşiyində duran orqanlar millətin elə bir, məsələn, Ədliyyə Naziri, mən hörmətli Fikrət müəllimə böyük hörmətim olan insandır, çox belə elə təmiz kadrlardan o hakimiyyət içində olan varsa bir odur. Ondan yerli məmurları onun gedib sahibkarlardan pul yiyor. Məsələn, bir dənə fakt göstərim. Məsələn, Şəmkir rayonda Orucov Mikail Fəhrədoğlu bu torpaq sahəsindən əlaqədar yazır, şikayət edir və prokurorluğa da yazıbdır, burada sürətini də mənə yazıbdır, cənab prezidentə yazıbdır, Mehriban xanıma yazıb sürətini. Bu adamın məhkəmə qərar çıxardıbdır ki, bunun 47 min manatını, pulunu geri qaytarasın. Siz inanırsınız, icra hakimiyyətinin hüquq şöbəsinin müdürü Şəmkir rayonu, Şəmkir rayonu icra hakimiyyətinin başçısı da mənim yaxın dostumdur. Məsələn, əlaqələrim də var. İndi mən buradan üzümü tut deyirəm. Hərçənd ki, onların vaxtı yoxdur ki, bizim bu çıxışlarımızı dinləsin. İndi özüm də telefondan deyəcəm. Yaxşı, bu insana məhkəmə qərar çıxardı. Niyə sən bunu 47 min manatını verirsən? Sahibkarın.
Deyirlər yarısını, orada hüquq şöbəsinin müdür var, deyir yarısını verməyə yarısını sən hesabına keçirəm. Görün, nə qədər qudurğanlıqdır. Belə olanda nə olur? Belə olanda insanlar narazı qalır və başlayırlar ki, dövlətdən incik düşürlər. Ondan sonra hamı deyir ki, dövlət başçısına baxır. Demirlər ki, Fazil Məmmədovun işçisi hara baxır. Demirlər ki, Səlim Müslümov pensiyadan yerlərdə aldığı o üstəlik pullarla özünə 5 mərtəbəli villa tikir. Cənab prezidentin başı qarışdırdı, Nursultan Nazarbayev gələndə başıya tez apardı, ora lift qoydurdu. Və yaxud da ki, özünü qohum əqrabasının hamısını yığıb o Ağsu Nazirliyi lift orada. Ağsullar da bizim böyük hörmətimiz var. Hamısını Ağsullar elifdi. Siz təsəvvür edirsiniz ki, Ağsu bunun qohumu gedir oradan 270 nəfər pensiya alanın pulunu çıxarılmasını deyir, alaşdan yarısı 4 ayda vermir və orada dövlətin əleyhinə təbliğat aparır. Bax, bunların hansı birini mən deyim? Mən niyə bunları deyirəm? Mən bunları deməsəm, biz sənə tərdir. Biz bunları deməliyik. Biz siyasilər deməliyik. Əgər biz siyasilər cənab prezidentin ətrafında daha sıx birləşsək, ona kömək eləsək, hərçənd ki, bu, belə deyək, qudurğan məmurlar, yerli icra başçıları, ondan sonra nazirlərin evlatları özləri bizə at oynada bilməz. Zira hökumətin başçıları. Məsələn, ad çəkməyəcəm. Birinin oğlu prokuraturada müstəntiq işləyir. Hörmətli Zakir müəllim yanında. Cinayət məcəlləsini bilmir, prosessual məcəlləni bilmir. Gedir, özünüz bu günlərdə gördüyünüz şəkilləri də çıxdı. Bizə də bəlkə də biraz simsardı. Böyük başın dəstə. Dünən nə qədər acından ölürdü. Acından ölürdü, əhqabısı yox idi. Bu prezident bunu fərman verib qovana verir. İndi oğlu gedir, hüquq mühafizə orqanlarında prokuratorda işləyir, başdır restoranda onu bunu döyməyə. Yaxşı, niyə tədbir görülmür? Bunu tədbir görməyəndə orada olan sadə vətəndaş deyir ki, dövlətçilik yoxdur, ondan sonra dövlət yoxdur, belə. Axı, bu pisimiz formalaşdırır. Ona görə də nə qədər ki, ölkədə bax bu özbaşınalığa, qanunsuzluqlara, qanunları idarə etməyənlərə qarşı bu cür belə deyək, dırnaqara, ögey münasibət var. Belə də olacaqdır. Məsələn, keçən il Azərbaycanda bir neçə il, mən bugünlərdə bütün rayonlarda bizdə indi siyasi şuran iclası keçiriləcək konfranslarda olmuşam. Mən Zaqatala Balakən zonasındaydım. Balakənda orada yoldaşlar deyir ki, məsələn, biz az xalqlı nümayəndələrə hökumətdə yer vermirlər. Onların Bakıda nümayəndələri var, yaxşı iş adamları var, hörmətli Bakıda da işləyən nazir adamları var. Amma deyirlər ki, biz niyə, bizə multikulturalizm idi də, elədirsə bizə də yer verilsin. Yəni, deməli, bunları da sıxışdırıb qaldırmaq istəyirlər Azərbaycanda dövlətin üstünə. Yəni, görürsünüz, bir tərəfdən dindarları, bir tərəfdən asxarları, digər tərəfdən də deyir ki, məsələn, niyə o rayonların başçıları həmin rayonun özündən olmasın? Həmin millətdən olmasın. Yəni, bunların hamısı nəyə gətirib çıxarır? Bunların hamısı gətirib ona çıxarır ki, bugün Azərbaycanda çalışırlar ki, bütün vasitələrlə Azərbaycanda siyasi sabitlik pozulsun. Məsələn, cənab prezident görsün, hər bir vətəndaşın deyir qayğısına qalın, hər bir vətəndaşın deyir belə deyək, dərdlərinlə alışın yanı. Amma görürüm, o məmurlar o vətəndaşları qəbul edir. Gedirlər, nazirlər rayonlara qəbula gedirlər. Sizi inandırım. Bu günlərdə mən bir rayona getmişdim, getdim ki, yollar bağlanıb. Soruşdum ki, nə məsələdir? Dedi ki, filan nazir gəlibdir. Qoş nazir gəlib, rayonu yolu niyə bağlanır? Deməli, nə qayırlar? Öz işçilərinə tapşırırlar. Paltarları dəyişdirirlər, formalarını. Gəlib, oturum. Otururlar, güya ki, xalqı qəbul edirlər. Qoş, sən sadə vətəndaşı qəbul edirlər. Gedirlər, öz işçilərini təzdəndən qəbul edirlər orada, yığırlar. Televizorlarda da çəkdirirlər ki, bugün Səlim Müslümov getdi, filan yerdə filan kəsi qəbul edir. Akı bu öz işçiləri də qəbul etdi. Və yaxud da filan nazir getdi filan. Görün, bu milləti, bu dövlət başçısı nə qədər bunlar yalan danışırlar. Yaxşı, bunları Afif Saciyev deyəndə, mənim ürəyim var. Ona görə ürəyim var ki, mən qardaşım üçün həyatımı, canımı qoymuşam. Mən prezidentdən ötəri canımı qoymuşam. Amma prezidentin ətrafını hamısı quldurdu. Şərəfsiz insanlar yığılıb oraya, yığıncağıdır. Niyə cavab verməməlidirlər onlar bugünkü bu düşdükləri vəziyyətdə görə Azərbaycan xalqının? Niyə hər şeyi prezidentin üzərinə atırlar? Nəyə görə? Söhbət bundan gedir. Ona görə də bir sənətərdir. Bəzi siyasi partiyalarda yapışıblar bir nəfərdən. Siz görürsünüz, ölkədə bir prezidentindən başqa elə bil Azərbaycanda ikinci bir adam yoxdur. Qardaş deyin ki, bu Artur Rəssadə bu hökuməti başına bir daş salıb batırıb gedibdir. Yoxdur. Zira hökumətinin başçıları, rayonları dağıdırlar. Yaxşı, o sahaya baxan prezident aparatında olan yoldaşlar hara baxır? Gedirlər, pullarını alırlar, çıxdılar gəlirlər. İndi sual ortaya çıxır, cənab prezidentin yol xəritəsi var idi. O yol xəritəsindən bugün hansı nə iş görülübdür? Nə iş görülübdür? Əgər görülübsə, siz xalq, biz xalq onun nəticəsini görməliyik axı. Onda bazarlarda qiymət uzlaşmalıdır, marketlərdə bütün ərzaq məhsulları uzlaşmalıdır, bütün məhsullar uzlaşmalıdır və iş görməliyik. Yəni bunların hansı millətin ərazi salan qüvvələrdir. İndi bugün səhər-səhər mənə bizim Xətai bu rayon təşkilatları, bu Əhmədli
Qaz verilmir. Niyə verilmir? Səhərdən qazı kəsirlər axşama qədər. Bilmirəm sizdən evlərinizdə var yox. Yaxşı, Azərbaycanın qazı olurlar. Sən qazı niyə kəsirsən? Rayonlarda qaz yox. O birisi tərəfdən suyu yox. O birisi tərəfdən nə qədər yalan. Bax bu yalanlar hamısı gəlir ölkənin mənfi insanları narazı salır. Ölkədə xalqın belə deyək, narazılığının artırılmasını hesablanmış addımlardır. Ona görə də mən dediyim odur ki, ciddi şəkildə kadr islahatları aparılmasa tək bir prezident heç bir şeylə prezident göstərişini verir, prezidentin göstərişini yerinə yetirən insan olmalıdır, adam olmalıdır. Məsələn siz təsəvvür edin, bu yaxın günlərdə cənab prezident bir neçə ay bundan öncə bir dənə qurum yaratdı da, ərzaq təhlükəsizliyi nə tədarükü. Gəlin görək bu adamlar nə iş gördü. İndi mən deyəcəm də görək hopsa cip belə. Ay qardaş bu kimsə dostudur, qohumudur. İndi buna iş tapmaqdan ötəri gərək elə buna bu vəzifəni yaradılar. İndi kənd təsərrüfat nazirliyi var idi. İndi bu nazir yoxdur. Yaxşı, bu naziri dəyişmək olar. İndi görülür bunun arxasında duran insanlar çox böyük adamlardır. İndi bunu dəyişdirə bilmirlər də belə götürək. Bu Azərbaycanı dağıtmalıdır. Azərbaycan kənd təsərrüfatını məhv edib gedib qutarıbdır. Azərbaycan xalqına özünüz gördünüz at əti, eşşək əti Vasmoyun bazarına gəldi çıxdı ortaya. Bunu mən demirəm ki, bunu elədilər. Siz təsəvvür edin, bunu dəyəmlər. Bəs obislərə yəni bir sənətlərdir, elə bir tendensiya formalaşır ki, bugün kimin qohumu varsa vəzifədə olmalıdır. Qardaş, mən bugün müraciət edirəm əziz qardaşıma. Qardaş, axı bu qədər yalan danışırlar bu məmurlar, bu qədər elə mənə, qardaşına bu qədər məktublar gəlir. Bir 5 dəqiqə oturaq bir gün, hər şeyi qoyum ortaya, gör ki, ətrafındakıların 99% sənə nə qədər yalan danışır. Əgər istəmişsə biz də çıxaq Azərbaycandan çıxaq bir yolluq gedək. Bu Azərbaycanı bunlar talan eləyiblər, bundan sonra da talan eləsinlər dağsa. Axı qabaqdan parlament prezident seçkiləri gəlir. Bu prezident seçkilərində biz hansı üzündən çıxıb dəyişik vəziyyət belədir. Bugün qaşqınları baxıram, yolu kəsirlər, qaşqınları qanunsuz gedib evlərindən çıxarırlar. Yaxşı, cənab prezidentin tapşırığı var ki, hələ qaşqınların şəraiti. Mehriban xanım bir neçə həftə bundan öncə qaşqınların vəziyyətinin yaxşılaşdırılması ilə bağlı böyük müşavirə keçirdi. Birinci vitse-prezident bu barədə ciddi tapşırıq verdi və onlara belə deyək, himayədarlıq edilməsi üçün hər bir insanın onlara köməkli. Nə olur bugün? Əhmətlidən necə bu qaşqınları 9-cu mərtəbədən çıxardıb tökürlər. Bugün də yolu kəsirlər, Hacı Balanı da girov tutub aparmaq istəyirlər. Hacı Balaya da oradakı xanım deyir ki, bəs belə-belə, əgər sən bizim işimizi görmürsən. Bu lazımdır mı? Bu qədər ölkədə bu vəziyyəti gərginləşdirməyə nə belə dəyiş marağı var bu məmurların? Deməli belə çıxır ki, bunlar xüsusi dövlətin içində ikinci bir dövlət yaradıblar. Sən, bu çox ciddi məsələdir. Bunu hər birimiz düşünməliyik və qətli şəkildə bu məsələlərin üstünə qorxmadan getməliyik. Kim nə deməsindən asılı olmayaraq biz bir şey görməliyik. Siz bayaq qeyd etdiniz ki, qarşıdan növbəti prezident seçkiləri gəlir. 2018-ci ildə prezident seçkiləridir. Siz 3 dəfə namizəd olmuşsunuz və belə başa düşürüm ki, hər 3 dəfə sizin istədiyiniz namizəd qalib gəlib və həmişə namizəd olsanız da İlham Əliyevə dəstəyinizi vermişsiniz. Və bu seçkilərdə yəni ki, hansı mövqe sərgiləyəcəksiniz? Namizəd olacaqsınız mı? Təbii, bizim partiyanın ali orqanı artıq qərar veribdir. Biz prezident seçkilərinə hazırlaşırıq və mən bu səfər prezident seçkilərində iştirak edəcəm. Və mən bir dəfə də demişəm və səhv eləmirəmsə bu studiyada da demişəm. Mənim belə deyək, razılığım, mənim bizim partiyamızın bircə iştirakıyla hakimiyyətə nə gəlmək mümkündür, nə də ki, hansısa müxalifət partiyası gəlib miting keçirməsi. Biz razılıq, yəni razılıq deyəndə biz köməyimiz olması. Təbii, mən verəcəm və düşünürəm ki, bu seçkilərdə Azərbaycanda biz çalışmalıyıq. Seçki vaxtının, belə deyək, televizorlarda vaxt uzadılması, xalqla görüşlərimizin, təmaslarımızın vaxtının uzadılması, biraz bizə geniş meydanların verilməsi təşkil olunsun və iştirak eləyək. Hər halda ya mən olacağam, ya da ki, qardaşım olacaq. Fərqi yoxdur. Ya qardaşım, ya mən. Hər halda indi qardaşım fikirləşsin ki, bu səfərdə bir 5 il mən olum, sonra 5 ildən sonra da o qaytararım, öz hakimiyyəti qaytarıb özünə verərik. Hər halda mən istərdim ki, qardaşım bu məmurların öhdəsindən gələnmirsə, onları bircə il mənim ixtiyarıma versinlər və onların Azərbaycandan oğradıqlarını da qaytarım, bu dövlətin büdcəsinə qaytarım, qoydurum. Onların Azərbaycandan kənarda saxladığı xanımlara milyardlarla villalar alıblar. Onu da satdırım, xaricdə gətirim Azərbaycana qoyum. Qardaşım 5 ildən sonra gəlsin, burada rahat 80-90-100 yaşına qədər işləsin. Hər halda mənə güzəşdə getsə, mənim əziz qardaşım, mən böyük məmuniyyətlə bu yükü üzərimə götürərəm. Azərbaycan dövlətini bu korrupsiyonerlərdən, bu rüşvətxorlardan, bu xalqını, Azərbaycan xalqından olmuyor, Azərbaycan xalqının çörəyini yiyib, sərvətini dağıdanlardan təmizləyərdim. Mənim əziz qardaşım İlham Əliyev də bəndən sonra, 5 ildə ondan sonra gələrdi, rahat bu işləri görərdi. Ona görə ki, bir sənətlərdir, bu komanda, hökumət
artık sırtlaşıp, artık bunları ne xaricdə kabul edirlər, ne daxildə kabul edirlər. Putin'in bugün bir dana səhər-səhər ben çıxışına baktım. Dedi, əgər biz korrupsiyanın real şəkildə Rusiyada karşısını almasaq, Ukraynadakı vəziyyət, bir də ki, Ərəb baharı bizi də gözləyir. Ona görə də heç kim rahat olmasın ki, nəsə bugün belə dəyiş, hər şey rahatçılıqla gedəcəkdir. Ona görə də mən düşünürəm ki, vəziyyət gəlib elə bir həddə çatıb ki, bu məmurlardan, bu korrupsiyonerlərdən, bu dövlətin, bu xalqın canını qutarmağa Azərbaycanın Hafiz Hacıyev kimi bir cəsarətli bir insan lazımdır. Xalqın istəyirsə bu rəzalətdən qutarsın, bu korrupsiyonerlərdən qutarsın, bu bunun varını, dövlətini sümrüb yeyən bu talançılardan qutarsın, buyursunlar. Hafiz Hacıyev gətsinlər, onlara nə lazımdır kömək eləmək. Sizin komandanız var mı yəni ki bunu? Niyə yoxdur? Mənim komandam bu hakimiyyətin içində də 5-6 nəfər adam var, onlarda da var. Azərbaycanın bugün siyasi partiyaların içində olanlardan da var. Bizim sadə deyim ki, bütün partiyamızın da bu Azərbaycan hökumətinin tam təmsil edən qüvvə insanları var, kadr var. O da hələlik dərdim ki, bütün məni Azərbaycanda bir barışıq hökuməti. Yani bütün bugün özünü müxalif adlandıran qüvvələrdən da orada gətirib vəzifə verə bilərəm. Məsələn, bugün keçmiş başnazir bizim Pənah Hüseynov çox ləyaqətli bir insandır. Məsələn, Artur Rəssadədən 100 dəfə düşünürəm ki, o qabiliyyətlidir. Məsələn, Milli Təhlükəsizlik Naziri Süleyman Əkbər kimi insanlar var. Digər var, Quba Dibadoğlu kimi, Vahid Əhmədov kimi, Əli Məsumov kimi insanlar var. Bunları buraxmaq lazımdır qabağa. İndi nə eləmək olar ki, bunun hamısı blokadiya alınıb, bu savadsızlar, ondan sonra nənələri erməni olanlar gəlib bir maliyyə qurumlarının başında durub, Azərbaycan bank sektorunu çöktürüblər. Bir sənətlərdir, bunu deyən insan lazımdır və bəzən mən bunları deyirəm, özümə böyük baskılar, yəni mən qardaşım İlham Əliyevi qorumaqdan ötəri, heç olmasa mən sadə deyim də. Mən sadə deyim, qoy millət görsün ki, prezident təkdir, prezident iş görür, prezidentin tapşırıqları sapataj edirlər. Mən də qardaşıma deyirəm, qardaş, sən ver mənə getsə il, biraz dincəl, ondan sonra qaytar, öz qaydarsan. Mən bunların axırına çıxayım, ondan sonra görəsən nə olacaqdır. Mənim dediyim budur. Ona görə də mənim komandam da var, mənim imkanım da var, işləməyə, xalqımı avcuna çıxartmağa da var və Dağlıq Qarabağında 6 ay alıb paytaxtında Xankəndə köçürməyə də imkanım var. Mən Xankəndindən idarə edəcəm buranı, Azərbaycanı. Nə işim var mənim? Öz torpağımdır. Bakının da nətər ki Qazaxıstanda olan kimi paytaxtımızı köçürək Xankəndidir. Burada nə problem var ki? Torpaq uğrunda pusatsa qırırlar. Azərbaycan torpaqlarını pusat məmurlar alıb, sahibkarlardan hamısından alıblar. 3-4 nəfərin əlində cəmləşibdir. Sahibkarlar pusatsa mallı qoyunu satır, daddiyi vərşə çəkilir. Gitsinlər Qağlıq Qarabağa alınsın, Xan kəndində, Mardagertdə, Qubatlıda o qədər torpaqlarımız var ki, alsınlar Ağdamın torpaqlarını istifadə eləsinlər. Oldu Hafiz bəy, bizə ayrılan efir vaxtı burada sona etdi. Hafiz bəy, studiyamıza gəlib müzakirəyə qatıldığınıza görə öz təşəkkürümü bildirirəm. Sağ olun, hörmətli izləyicilər, növbəti görüşlərə dək. Sağ olun.